1-ci aya İnna anzalahu fi laylatil qadr. Baxın burada hələ 1-ci aya barəsində çox qeyd etməyə mühtəşəm deyə, çox belə həqiqətən də ətraflı e, danışmaq ehtiyacız var. İndi mən çağırsam amma qısa-qısa qeyd qısaq edim çünki Allah şir azdan çoxunu bilirsiz də. İnna həqiqətən biz. Əvən demişəm. Uzun ə var, mədli əlif deyirik. Uzun ə səsi. O başqadır. Burada var hələ ca fata hərəkəsi, yəni el saiti. Bunların fərqi var. 1 e, qısa uzun oxunmasında, bir fərqləri var mənada. İn həqiqətən deməkdir. İn həqiqətən biz deməkdir. Faydındır. İn həqiqətən biz. Niyə biz deyir Allah burada? Onu da öz izahı ilə inşallah gələn dərslərdə. Hələ ki siz məlumat verildik. Haqiqatan biz. Santeyablardı ya biz. Nə məs həqiqatan biz. Həqiqatan bunun təsdiqidir. Yəni burada hər hansı bir şək şübhə, hər hansı bir zehnin səni aldansın, bura belə şey yoxdur. 100%dır bu. Haqiqatan biz. Enzalnahu. Nazil etdik. Bu işi edən əslində kimdir? Allah. Amma nə deyir? Biz nazil etdik. Nazil nə deməkdir? Biz nə deməy idi? Nə nazil etdi? Hu anzalnahu. Nazil etdik onu. Əslində işin Allahdır ha. Amma deyir ki, biz bunu elədik. Bunun özü məqsədi izahlar onu inşallah gələndə mən qeyd eləyəcəm. Nəyə demir burada anzalnə Qurana? İnna anzalnəl Qurana. Biz Qurani göndərdik. Demir elə. Danışır əvəzliklə. Deyir biz onu nazil etdik. Onun gəni nəyi? Nə nazil etdik? Bu ayənin bədəyə köməyinə gəlir Bəqərə surəsindəki ayə. 185 olmalıdır. Şəhr-ə Ramazan, Ramazan ayə elə bir ad et ki, oğlumuzda fi hil Quran. O e, ayədə Quran nazil olmuşdur. Bu 1 İkinci, duxanın səsinə əvvəlində üçüncü, dördüncü ayılmalıdır. Fiiçi e, mübarək bir gecə. Üçüncü bu ayı. O bəqərəni şabest duxan əvvəlində üçüncü ya dördüncü adə olan o 2 dənə ayəni götürərək biz anlıırıq ki, Qədərdə nazil olan məsələ Qurandır. Ümumiyyətlə zəhimizə sual qalsın. Ramazan ayında Quran-Kərim gəlib Əmənə qədər də həsfakt əsasən qədərə gələn məs Qurandır. Belə ilə suallarla zəhimlə bilər. Bizim çatdadımıza etibarı rəvayətlər. Bəzən də rəvayətə boş söhbətdir, ay hədislə qənarancaq kənarı ancaq Quran, Quran, Quran yox. Ancaq bu ayəyə baxsa, ortaya çıxasında ki, bu ayə məqsəz sırf Qurandır. Hər hansısa baxmadan baxmaq olmaz, çünki hədislərimiz ayəni izah edirlər. İnna haqatan biz anzalnahu nazil etdik biz onu fi laylatil qader qader gecəsində Niyə məs gecə? Allah bazar gününü göndəlsin, bəli. Səhə göndəlsin Qurani bəli. Niyə məs gecə? 70 dərsdən ibarət bizim melecimiz vardı, meraz və melez xəstəxanasının təhlili, çox şükür ki biz onu qutardıq ixtisasını bitirdi, bitdi. İnşallah imtahanı verəz və aldı sertifikatda. Orda biz danışmışıq. 1-ci aya vardı İsra suresinə. Subhanallahi əs-rabi abdihi leyl. Allahutaala peyğəmbər aparmışdı mərazına vaxt gecə. Demişdi niyə məs gecə? Çünki gecə birnə qısa qeyd eləm, çox qısa. Aşıqların görüşən vaxtıdır. Sakitlik idi. Aşıklar o vaxt qalır. İstəyirsiniz e, ki, Qurani-Kərim nazil olma ə e, gecəsində o nuru hiss edəsən, o anı yaşayasan, o ayaqqalı gür. İndi xəssəli və narahatçı vərnaşmız üzrə və istisna hallardır. Qədir nədir bəs? Mətə qədir mənası nədir və niyə gizlindir? Baxın suallar deyə bax 1. Niyə deyir biz nədir? Onu deyimlə Quran nazil olmaq nə deməkdir? Niyə məscəcə qəldir nə deməkdir? Qəldir niyə gizlindi və bir də sual. Baxın, diri biz qəldir gecəsində nazil etdik onu. Düzdür? Hara? Qura hara nazil olub mətlə? Hə, burada artıq başqa nəzərlərdir. Əhlüsünnə aləmlərinin fikri fərqlidir, əhl-i şia-nın fikri fərqlidir alə bəzi yerlərdə var ki, məsələn burda sünnəşiyənin fikri eynidir, başqa sünnəşiyənin fikri arıdır. Yəni burda şeylər bu dillər, sünnə bu dillər yox. Burda mümkün deyillə nəzər var ki, iki dənə şii alimidir, fikirləri fərqlidir. Biri deyir ki, Quran gəlir peyğəmbərin qəlbinə. Yəni bədəninə, ruhuna. Düz qəlbin mütləq mənasıdır. Bir mənası ruhdur. Şərləndər gildir. Bəd elə ki Quran gəlib asmana. Asmana. Asmanın katına çat. Bərsə də Quran Kərim gəlib Beytul Məamura. Bu ətildeməmi danışmışam burada biz, Mirac dərsinə. Şəbənin düz üstündə tarazında olan bir abad olunmuş ev mənasını verən mələklərin qibləcəxi idi. Quran ora gəlib. Baxın üç də nəzər. Beytul Məamura, asmanın katlarına peyğəmbər kimi qəbul edəm. Bunu deyən sünnə də var, şiiyə də var. Ha, hələ bir adam qədə sualla ortaya çıxır. Hər birinə cavabını vermək üçün gəlbizə xüsusi saatlar, günlər, həftə ailə lazımdır ki, hələ başqa Allah niyə bura bizdir? Biz bir cəhətdən biz buduq ki, hər insan lovğalıq eləməsin, çünki insan başqasının zəhmətini dəyərləndirsin. Mən etdiyim, mən zəhətli, mən bunu təşkil etmişəm. Axır o başlansan zəhməti var. Niyə o adını hallandırmasam, ona haqsızlık olmasın. Belə bu izah da var. Əxlaqi cəhətdən bu izah da var. Başlasam bu sən bunu başı cəhtdən təhlil eləyəsən, eləcə saatlar, günlər ailə. Bu cəhtdən şol qısa-qısa mən gələn dərslə qeyd eləyəcəm bu gün üçün tanışlıq unvanında və çay bizim e, dərslərimiz olub. Həm sizə bir nə yorğunçu olmasam, yəni birdən-birdən başlayasan dərinliyə e, izə bir yorğunçu olar deyə, həmişə ilk dərs, birinci ikinci dərs tanışlıq ünvalında biraz deyək, e, yormursan ki, beyn növ, beyni hazırlasa, beyni hazırlaysan gələn dəfənin dərslərinə. Bu qədər. Mən bu qədər şükr edirəm. Allah zehrimizi açır eləsin, Allah imanımızı kamilləsin, Allah ilmimizi artır eləsin. آمين اللهم صل على محمد وعلى محمد وعجل فرجاً